Azərbaycan 2020-ci il 10 noyabr tarixli üç tərəfli bəyanatın müddəalarından irəli gələn bütün öhdəliklər yerinə yetirsə də, Ermənistan dünyanın göz qarşısında bu öhdəlikləri kobud şəkildə pozmaqda davam edir. Bir neçə gündür ki, Azərbaycan vətəndaş cəmiyyətinin nümayəndələrinin və ekofəalların Şuşa Laçın yolunda keçirdikləri etiraz aksiyası, Rusiya sülh məramlılarının yerləşdiyi Azərbaycan ərazilərində həyata keçirilən qeyri-qanuni iqtisadi fəaliyyətə, təbii sərvətlərin talanmasına və ekologiyaya dəyən zərərə haqlı narazılığın nəticəsidir. Ekoloji terrorun aradan qaldırılması ilə bağlı aksiya keçirən vətəndaşlarımıza dəstəyin ifadəsi olaraq onlara qoşulanların sayı günbəgün artır. Məlum olduğu kimi 10 dekabr tarixində faydalı qazıntıların qanunsuz istismar olunduğu ərazilərə Azərbaycan nümayəndələrinin səfər etmək cəhdinə baxmayaraq monitoring baş tutmadı. Nümayəndə heyəti hər iki istiqamətdə təxribatla üzləşdi. Buna etiraz olaraq Azərbaycan Xarici İşlər Nazirliyi Rusiyaya nota təqdim etdi. Bu addımlar Azərbaycan xalqının haqlı şəkildə kəskin etiraz səbəb oldu. Şuşa Laçın yoluna toplaşan etirazçılar ilk əvvəl sülh məramlı kontingentin komandanı general-mayor Andrey Volkovla görüş və qeyri-qanuni istismar olunan Qızılbulaq qızıl yatağına və dəmirli mis molibden yatağına buraxılmalarını tələb etdilər. Artıq fəallar Rusiya sülh məramlılarının müvəqqəti nəzarətində olan ərazilərimizdə yerləşən bütün yataqlarda monitorinqlərin keçirilməsini tələb edirlər. Şuşa Xankəndi yolunda aksiya keçirən etirazçıların tələbləri belədir. Azərbaycan ərazilərinə silahların daşınmasına icazə verilməyəcək. Azərbaycanın suveren torpaqlarında Azərbaycanın bütün dövlət qurumlarının, o cümlədən Azərbaycan Respublikasının Daxili İşlər Nazirliyinin, Dövlət Sərhəd Xidmətinin, Dövlət Gömrük Komitəsinin ayrıca nəzarət buraxılış məntəqələri olsun. Laçın istiqamətində Ermənistanla sərhəddə Dövlət Sərhəd Xidmətinin və Dövlət Gömrük Komitəsinin ayrıca postları olsun. Ermənistan tərəfi isə ənənəvi şüvənliyinə sadiq qalaraq Azərbaycanın Güya Laçın yolunu bağlaması, bölgədə humanitar fəlakət yaşaması, etnik təmizləmə həyata keçirilməsi barədə dezinformasiyalar yayırlar. Erməni korrupsioner lobbisi vasitəsilə maliyyələşən, indiyə qədər heç bir obyektiv mövqe sərgiləməyən bir çox xarici dövlətlərin rəsmi nümayəndələri, deputatları da yalana xidmət edən bəyanatlarla erməni hayküçülüyünə dəstək olurlar. Biz daim bildiririk ki, Qarabağda yaşayacaq erməni əhalisi Azərbaycanın vətəndaşlarıdır. Onların hüquq və təhlükəsizliyi məsələsi bizə aiddir. Heç bir qüvvə bizə onlarla bağlı tələb və təkliflərdə çıxış edə bilməz. Çünki bu bizim daxili işimizdir. Necə ki, digər millətlərin nümayəndələri Azərbaycanda rahat, sərbəst şəkildə yaşayır. Bu qayda erməni millətinin nümayəndələrinə də şamil olunacaq. İki ildir ki, Ermənistan sülh danışıqlarını yubatmaqla regionda gərgin vəziyyəti saxlamağa davam edir. Bizim isə hər zaman dediyimiz kimi səbrimizin bir həddi var. 44 gün ərzində Ermənistan da, bütün dünya ictimaiyyəti də bunu yaxşı gördü. Ermənistan torpaqlarımızda həyata keçirdiyi ekoloji terrora, həmçinin separatizmə son qoymalıdır. Rəsmi Bakı nə torpaqlarımızın istismarına, nə də hansısa qüvvələrin bu qanunsuz əmələ göz yummasına icazə verməyəcək.